Nə olar ay günlüyü baxa bilərəm. Sabah mənə biraz dəstək ol da sıralamada toxunulmaz olum. Oyunda. Sabah çox çətin anlarımda. İlk məsələn. Şu gözləsini deyində açmışam, gözlüyün də. İnşallah, çox sağ ol, Allah orucu qəbul olsun. Yox, mən elə bilə mən sabah çıxacam. Allah haqqı. Elə biləm sabah çıxacam uşaqlar. Bir dəmə çıxacam. Dəstəyim yoxdur. Siz də dəstək olmursunuz qızlar. Nə olar ki, karta hərə biz 5-10 manat atasanda mən onu bağış edeyim, atdırım özümə hədiyə. Bugün atdırdım atdığınızı. Bir dənə şir sizdən idi əslində. Dost orada demədim. Kart paylaşdım. D kart budur. Aysenur'un yazdığı. Ekran çıkıyor inşallah. Dona ne belli? 20 bin. Hə, çiçek attım. Elə bildim uzacaq. Dedim, axırda pusu quracaqlar. Çünkü onu çıxartmaq istəyirlər axı. Dün çıxma. Ha. Heç mən gözləmirdim ona o kadar şir gələcək maşallah. Yirmi min dənə. Mənə üçün az deyil ay bağ evləri. Mənə üçün o böyük puldur. Mən onu udub özümə ev alacam. Üstün düzəldir. Mənə üçün puldur da. Mənə üçün az deyil. Əslində nə qədər? Az deyil. Yaxşıdır. Faiz də var da, gələn hədiyələrdən faiz də qəyər. Uşaq, ekran tıklayın. Haa, yaxşı oldu. Tıklayın da uşaqlar. Nə bilim, inşallah yaxşılar. Bugün siz mənə şir atdırdınız demək olar ki. Allah haqqı. Toxunulmazlığa sizin şirlərlə getdim uşaqlar. Dünən pul yığdım, biraz sağ olun, dəstək olduz. Necə alım, nə ilə alım evi? Mənə qədər dəstəyim yoxdur. Nə ilə dəstək yoxdur. Hemen gördüm, dünən sənə demədim. Nəyim? Gəldi. Bilmirəm, gəlibsə mamama gəlib. Səhər deyəcək ürəyim. Nə atdın, dənən deyərəm səhər. Hə, nə olan, telefonum sönmüşdü, gəl. Udacaqsan uddun. Mən udmamışam ki. Günlüyü bağ evləri, çox sağ olun. Nə bilim, yaxşı olar. Sabitləmək olmur. Oyun oynayanda olmur. Oyun oynayanda sabitləmək olmur. Gözləyin, birazdan sabitləyək. Mən nə oynayayım? Sabah oradayım ha. Bugün gündüz nədir keçib? Belə də, normal. Bayram günü. Yox, bayram günü yox. Bayram günü neçə nəfər qalır? Sabah 18-i, 6 nəfər. Burca 6 nəfər qaldıq, hə? 6. 6 nəfər. 4 nəfər.
Ançete kartı bu. Qoya bilmirəm, başım çıxmır. Ləman xanım, mənə deyirlər ki, Ləman xanımla nə vaxt oynayacaqsan bir də? Deyirəm ki, nə vaxt oynayacaqsan? Bir işləyəm deyə gec açıram, yoxsa tez açıram canını. Elə 12 bir gücünə gəlib ki, çatıram evə. Ləman xanım, çox sağ ol oynadığın üçün. Mən sən də çox sağ ol. Sahib oynayırsan, çox sağ ol. Dur, mahnı boyuna, mahnı yadından çıxmasın, deyəm. Qara qızağa zəng elə, hə? Dur.